Rusiya və Türkiyə prezidentləri Vladimir Putin ilə Rəcəb Tayyip Erdoğan arasında yaxın vaxtlarda görüş baş tutacaq. Muğan TV xəbər verir ki, bu barədə məlumatı Kremlin mətbuat katibi Dmitri Peskov jurnalistlərə açıqlamasında bildirib. Peskov əlavə edib ki, görüşün dəqiq harda və nə vaxt keçiriləcəyi bir müddət sonra açıqlanacaq. Həmçinin qeyd edək ki, Rusiya Xarici İşlər Naziri rəsmi nümayəndəsi Maria Zaxarova Rusiya və Türkiyə Xarici İşlər Nazirləri arasında Moskvada danışıqların baş tutacağını da açıqlayıb. Zaxarovanın sözlərinə görə Sergey Lavrov və Hakan Fidan arasında yaxın vaxtlarda Moskvada görüş keçiriləcək. Lakin görüşün dəqiq tarixi qeyd olunmayıb. Röya Ağayeva, Anar Məmmədov, Cavid Əhmədov, Muğani TV.